Döyüşlərin bir qismi də artıq Rusiyanın ərazisində gedir. Bildiyiniz kimi Ukraynaya qonşu olan Belqrad vilayətində Rusiya Könüllülər Korpusu adlı silahlı dəstə vilayət içərisindəki güc strukturları ilə Rusiya Milli Ordusu ilə açıq döyüşlərə girir. Onlar əməliyyatlara dair video çəkilişləri sosial media hesablarında paylaşırlar. Bu video görüntülər Ukrayna mediasında sürətlə tirajlanır. Rəsmi Kiyev Belqraddakı gedişatı yaxından izləyir. Video görüntülərdən aydın olur ki, bu silahlı dəstənin üzvləri artıq Belqrad vilayətinin qubernatorunu fakt qarşısında qoyur. Ordudan aldıqları əsirləri üçün onu görüşə çağırır və şərtlər irəli sürürlər. Rəsmi Kiyev hər bəyanatında Ukrayna dövlətinin onlarla birbaşa bağlantısı yoxdur ifadəsini işlədir və burada birbaşa sözünü hər dəfə istifadə edir. Çünki Ukrayna kəşfiyyat orqanlarının Rusiya könüllüləri ilə dolayı yolla bağlantılarının olduğu bilinir. Bunu həm Ukrayna mediası, həm də yerli ictimaiyyət açıq danışır. İri şəhərlərdə isə hərbi vəziyyət nəzarət altındadır. Paytaxtda bugün Böyük Britaniyanın Xarici İşlər Naziri James Cleverley rəsmi səfərdədir. O, Prezident Zelenski ilə görüşdü. Görüşün iki əsas istiqaməti var. Hərbi əməliyyatların gedişatına dəstək və Ukraynanın iri şəhərlərinin, o cümlədən paytaxtının hava hücumundan müdafiə sistemlərinin təkmilləşdirilməsi, artırılması. Ukrayna dövləti hava hücumundan müdafiə sistemlərinin sayının çoxaldılmasını israrla tələb edir. Çünki müharibə davam etdiyi müddətcə iri şəhərlərə hava hücumları aktual təhlükə olaraq qalır. Baxmayaraq ki, hələlik nisbi sakitlikdir.